Mən hal-hazırda Reyn çayının üstündəyəm. Avropada olan bu çay iki ölkəni ayırır. Çayın sol tərəf olan hissədə İsveçrə ölkəsi yerləşir, sağ tərəfində isə Almanya ölkəsi yerləşir. Mən də hal-hazırda taxta körpün üstündəyəm. Taxta körpün üstündə olan bu ağ xətt elə belə bura qoyulmuyor. Bu ağ xətt iki ölkənin arasında olan sərhəd keçid məntəqəsidir. Yəni gördüyünüz kimi bir ölkədən o bir ölkəyə keçmək üçün heç bir gömrükçü, heç bir sərhədçi üstünü başını yoxlamır. Rahat keçirsən. Keçdim Almaniyaya. Xəttin bu tərəfinə keçdim, keçdim İsveçrə. Keçdim Almaniyaya, keçdim İsveçrə. İndi təsəvvür edirsiniz bax belə bir şey Azərbaycanda. Ay kişi, Azərbaycanda məmurlarımız sadə vətəndaşlardan qorunmaq üçün 15 metrlik hasar çəkirlər ki, evlərini görməsinlər. Amma iki ölkənin arasında olan sərhədə baxın. Bir dənə cızıqla ayırıblar. Bax, sadəlik budur. Mən bax belə sadəliyi bizim məmurlarımıza arzulayıram. Hələlik.